Çox əziyyətlə fəhləsili eləyə-eləyə maşın almışam. Hər gün göy sarayon qayları saxlayaraq şirinlik və onlara pul verməyimi tələb edirdilər. Və mən bütün sənədlərim düz ola-ola məni məcburi şəkildə maşından yerə salırlar. Mənə məcburi qolumdan tutaraq bilmədiyim sənətə qol çəkdirdilər. Göyçay rayon Məlik kənd sakini aprel döyüşləri iştirakçısı Sənan Mahmudov bildirir ki, Göyçay rayon dövlət yol polisinin bir neçə əməkdaşları onun avtomobilini saxlayaraq avtomobildə konstruksiya dəyişikliyi edildiyini deyiblər. İddia edir ki, sözü gedən hal aşkar edilmədikdə isə ondan rüşvət istəyiblər. Şikayətçi qeyd edir ki, o rüşvət vermədiyi üçün polislər tərəfindən zorla protokola imza çəkib və 150 manat haqsız yerə cərimə edilib. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək köməklik göstərilməsini xahiş edir. 8-8-2022-ci il tarixində çox əziyyətlə fəhləsili eləyə-eləyə maşın almışam. Və maşın alandan bəri hər gün Göyçay rayon qayları saxlayaraq şirinlik və onlara pul verməyimi tələb edirdilər. Və mənim maşında heç bir problem olmadığı üçün, heç bir konstitusiya dəyişikliyi olmadığı üçün, yəni mən onlara pul vermirdim. Və bu günlərim 17-si 4-cü ay 2023-cü il tarixində maşınımı saxlatdılar. Və mən bütün sənədlərim düz ola-ola məni məcburi şəkildə maşından yerə saldılar. Və soruşdum, niyə saxlamışsınız məni? Rəisin tapşırıqdır deyərək, mənə məcburi qolumdan tutaraq bilmədiyim sənətə qol çəkdirdilər. Və baş leytinant mənim icazəm olmadan mənim maşınımı sürərək polis bölməsinə apardı. Və mənə orada 150 manat cərimə yazıldı. Yəni mənə deyirlər ki, maşının da burcun kəsiyi var, maşının aşağıdır. Beləliklə 7-si 2-ci ay 2023-cü il tarixində maşını Yevlax rayonunda adıma keçirmişəm. Mən elə bir güclü mütəxəssis deyiləm və maşını Yevlaxda bütün mütəxəssislər tərəfindən nəzərdən keçirildi. Maşında heç bir problem olmadığı üçün maşını mənim adıma keçirdilər. Və bugünkü günü məni qaydalar saxlayıb deyilər maşının burcunu kəsikdir. Yevlaxda necədir? Yəni, bugünkü günü mənim maşınımda yenə elədir. Heç bir dəyişiklik olmayıb. Əgər mənim maşınımda bir problem var idisə, Yevlaxda 5-dən çox mütəxəssis baxıb maşınıma. Problem olsaydı, yəni orada mənə deyirlərdi ki, yəni, burcun aşağıdır, maşın sənin adıva keçirtmirik. Yəni, burada biz kasıbların haqqını yeyirlər. Mehriban Əliyeva, çox xahiş edirəm, sizə də sözüm. Siz həmişə kasıbların yanındasınız. Cənab Vilayət Eyvazov, çox xahiş edirəm. Polis işçiləri, qaylar, yəni burada kasıbları pis günə qoyublar. Hərədən 10 manat, 15 manat çatanı yəni pis günə qoyublar. Pis günə qoyub cərimə yazırlar. Söz gedən məsələ ilə bağlı Kanal 13-ə Baş Dövlət Yol Polis İdarəsinin baş inspektoru polis kapitanı Toğrul Nəsirli münasibət bildirib. Vətəndaş Sənan Məmmədovun media subyektlərində səsləndirdiyi iddialarla bağlı hazırda Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Araşdırmanın nəticəsi barədə əlavə məlumat veriləcəkdir.